بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين رب يسّر ولا تؤسر سهّل علينا يا رب العالمين رب اشرح لي صدري ويسر لي أمري واحلل العقدة من لساني يفقهوا قولي الله ان وسلم olsun siz aziz, değerli, Əziz Liyan, hər kəsə. Bildiyimiz kimi, silsiləvi olaraq İlahi Rəhmet proqramında siz əziz, dəyərli tamaşaçılarımızla Ramazan söhbətlərini edirik və söhbətlərimizin əsası da peyğəmbərimizin mübarək Ramazan ayı ilə bağlı söylədiyi cəlamların və Qurani-Kərimdə olan ayətlər üzərindədir. Əlç öncə söhbətimizə başlamazdan öncə Uca Rəbbimizdən üst bütün etdiyimiz duaları, tutduğumuz oruçları, qıldığımız namazları və oxuduğumuz Qurani-Kərimdən ayələr və surələri bizdən ali dərəcədə qəbul olmasını diləyirik. Allahdan diləyək bizə bu rəhmət, bərəkət, məğfirətlə dolu olan mübarək Ramazan ayının bütün əməllərini yerinə yetirməyə, dualarını oxumağa, siçirlərini etməyə güc, qüvvət əta etsin. Bəli, əziz tamaşaçılarımız, peyğəmbərimizin bu çalamında qalmışdıq ki, yenilmaz qüvvət qüdrət sahibi olan Allahımızın çalamını vəh-mələyi cənabə Cəbrail vasitəsi ilə peyğəmbərimizə və peyğəmbərimizin dilindən də bu günümüzədək gəlib çatan bu çalam var ki, buyurur: "Vasquru bi cu'aikum və ateşun fihi cu'a yawmil qiyamati və ateşuh." Oruc olarkən insan xörəkdən və mayelərdən orucu pozan, batil edən nələr ki var, onlardan özünü kənarda tutması ilə onları etməməsi ilə insanda aclıq da ola bilər, susuzluq da ola bilər. Onlar insanın təbi ehtiyaclarıdır. Amma Allahın əmrini yerinə yetirərək insan acıqda ona dözüm göstərir, müqavimət göstərir. Susayıb su içməsi gərəkərkən özünü saxlayır. Və peyğəmbərimiz buyurur: "Vas kuru bi cu'rikum və atashikum. Susuz qalmağınızla, acq qalmağınızla qiyamətin acılığını və o günün susuzluğunu yad edin, xatırlayın." Demək buradan əldə olunan bir neçə məsələ var. İlki bundan ibarətdir ki, oruc olmaqla insan öz nəfsini kontrol edir nəfsilə mübarizə aparır və iradəsinin möhkəmliyini təmin edir. Çünki su içmə imkanı olduğu halda nəfsinə dur dayan deyir. Çeşitli halal xörəklər olmasına rəğmən dur dayan deyirsə, insanın artıq bu an öz nəfsinə qələbə çalması, öz nəfsinə hakim olması. Deməli, oruc olmaq bilavasitə insanın iradəsini də möhkəmləndirir və sağlamlığının təmin edən bir vasitə kimi təbii ki, ilahi tərəfdən də göstərilib. Peyğəmbərimizin kəlamlarında var: "Suumu, təsihu, oruc olun ki, sağlam olasınız." Yəni baxsaq bu günləri dünyada o pəhrizlə bağlı. Yəni arıqlamada pəhriz metodu çı daha geniş fürsət almaqdadır, yayılmaqdadır. Məhsələ Qurani-Kərimin, hədislərin insan sağlamlığı üçün də ilahi əmrdir. Əmrə itaat öz yerində və eyni zamanda fizioloji baxımdan da insanın sağlamlığı üçün də həm ruhunun təlim-tərbiyəsi saflaşması, paçlaşması və eyni zamanda da fizioloji baxımdan onun bədəninin də, cisminin də saflaşmasını oruc olmaq təmin edir. Məs peyğəmbərimizin bu calamındakı qiyamətin acılığını və susuzluğunu xatırladıyarak ki, bu calamında bizə söyləyir. Təbii ki, insan Allahın əzəmət və hikrət, hikmət və qüdrətini tərcə etməsi üçün Allahın ona bəxş etdiklərinə diqqət etməsi gərəkdir. Məs, burada insan oruc olması ilə qiyaməti xatırlamağı peyğəmbərimiz bizə tövsiyə edirsə, demək daima qiyamət səhnəsi də ölümdən sonrakı hadisələr də orucun da tədarükümüzü görməyi bizə xatırladır bilavasitə. Çünki biz dünyada müvəqqəti gedəcəyimiz və ya xodtdakı müəyyən bir tədbirlərə qatılarkən öncədən hazırlanırıq. Pərbərə gedirik, saçımıza, saqqalımıza əl gəzdiririk, geymimizə, istifadə etdiyimiz ətriyyatdan belə bunları biz özümüz üçün tədarüq görürük. Əgər müvəqqəti bir gedəcəyimiz yer üçün, hər hansı bir tədbir üçün və ya hər hansı bir səfər üçün biz bu hazırlığı ediriksə Nədən qiyamət üçün biz tədarük görməyək? Nədən əbədi olan bir səfər üçün, dəqiq olan bir səfər üçün biz özümüzlə tədarük götürməyək? Təbii ki, ora üçün bizim tədarükümüz, bizim ibadətimiz və məs bu ilahi rəhmət ayında, məs ilahi ziyafət ayında Allaha nisbəti verilən mübarək Ramazan ayında oruc olmaq da həmin qiyamət azovqəsini özümüzlə götürməyimiz və həmin səfərə hazırlaşmağımızdır. Çünki ölüm şərbəti elə bir şərbətdir ki, bir gün cavanlığı, qocalı hər birimizi tutacaq və bir gün o şərbəti hər birimiz dadacaq. Həmin günün hansı gün olduğunu bilməsək də amma əminliklə həmin günün bir gün olacağına hər birimiz inanırıq. Ölüm adlı varlıq bir varlıqdır ki, nəuzü billah, nəstəcəri billah deyəcəyim ifadəmə görə yenilmaz qüvvət-qüdrət qüvvət sahibi olan, yerin, göyün yoxdan yaradıcısı olan Xaliq olan Allahımdan üzr istəyirəm. Bəli, deyəcəyim söz bu ki, ölüm adlı varlıq bir varlıqdır ki, nəuz billah, Allah'a incar edə bilər. Nə cənnət, nə cəhənnəm deyə bilər. Hansı ölünü basdırıb sən dirilib çıxıb gəlib deyə sual edə bilər. Amma mən ölməyəcəm, ölümsüzliyə qovuşacam deyə bir söz söyləyə bilməz. Çünki atanın, ananın bacana, qardaşım, çevrəmizdə olan dostların, qardaşların, xanımlarda büs-bütün fərq eləməz. İnsanların getməsi bir gün bizim də bu dünyanı tərk etməyimizin bizə bir xatırlatmasıdır. Qiyaməti yadımıza salaraq ilahi ədaləti düşünərək geri dönüş, tövbə edib qayıdış istighfar etməyimizə bir vəsilədir və vasitədir. Ona görə Biz əziz tamaşaçılarımız, məhz bu ilahi rəhmət ayında, mübarək Ramazan ayında oruc olduğumuz halda qiyamət haqqında da düşünməliyik, o səhnələri də fikirləşməliyik və əmin olaq ki, o səfərə özümüzlə azığa götürməliyik, özümüzlə tədarüq görməliyik. Məhz peyğəmbərimizin sahabelərindən biri Maazib ibn Cəbəl, Allah rəhmət eləsin ona. Elə bir şəxsiyyət olub səhabələr içərisində ki, onun təshyi cənazəsində Peyğəmbər sallallahu əleyhi və səlləm özü iştirak edib. Biz tabut digər onlar tərbiə dörd tərəfindən yapışarmışlar cənazəni aparmaq üçün Peyğəmbərimiz əl atarmış, hərdən əlinin yerini dəyişərmiş. Hətta Peyğəmbərimiz buyurub ki, yerin göyün məsafəsi qədərini mələklər məazibni cəbəlin təşrii cənazəsində iştirak etmiş. Bir şəxsiyyət olub ki, onun namazını peyğəmbərimiz qılmış, duasını peyğəmbərimiz etmiş, amma qəbrin kənarında peyğəmbərimizin əhvali dəyişəndə sahabelər sual edir ki, ya Rasulullah, nəyə rəngün dəyişdi, əvəz oldu? Buyurdu ki, qəbrin məazı necə sıxdığının şahidi oldum. Subhanallah. Əziz tamaşaçılarımız, bu nüansa diqqət edək. Bizlərdən birimizin təşriq cənazəsində peyğəmbər iştirak etməz. Bizlərdən birinin namazında peyğəmbər iştirak etməz, duaları öytməz. Amma peyğəmbərimizin duasına, namazına, təşriq cənazəsinə qatıldığı sahabe Maazi ibn Cəbəl belə qəbr əzabından amanda qalmadı. Nədən ya Rasulullah bu əzaba layiq görüldü deyə peyğəmbərimiz buyurdu. Bütün etdikləri gözəl, amma Maazi ibn Cəbəl ailəsində tünd rəftar idi, tünd xasiyyət idi, sərt idi və ailəsinə qarşı onun tünd xasiyyət olması, sərt davranması onun qəbr əzabıyla qarşılaşmasının bədəlidir, əvəzidir. O səbəbdən çalışmalıyıq ki, hətta ovruc olduğumuz halda biz ailələrdə övladlarımızla, xanımlarımızla, ata-anamızla, büs-bütün hər kəslə mehriban olaq və anlayışlı davranaq. Çünki qul xətāsız olmaz. Sən də səfə sahibi sən, sən də xəta sahibi sən. Sənin də səhflərin, xətaların, əlavə günahların var. Ona görə yenilmaz qüvvət-qüdrət sahibi olan Allah Erhamur Rahimindir. Bağışlayanların ən mərhəmətlisidir. Sən insanları bağışla ki, Allah da səni bağışlasın. O səbəbdən Peyğəmbərimiz məhz buyurur ki: "Vasquru bi cu'ikum va atashikum ju'a yomil qiyamati va atashuhu." Mübarək Ramazan ayında oruç halında susuz olduğunuz halda, ac qaldığınız halda qiyamətin susuzluğunu, aclığını dərk edin. Qiyamət səhnəsi doğrudan da çox ağır səhnə olduğundan Peyğəmbərimiz hətta oruç halında belə Qoruc olduğumuz halda o səhnəni xatırlamağı, zikr etməyi, yad etməyi bizə tövsiyə etmiş. İmam Cəfər Sadiq əleyhissalamdan hədis-şərifdə gəlib ki, qiyamət səhnəsi elə bir qorxulu bir səhnədir ki, ana ilə övladı qarşılaşar və bir-birini tanıyar. Ana övladına: "Oğlum, mənim əməlim azdır" deyə savabından əməlinə mənə ver söylədik halda oğlu üzünü tutub öz yoluna davam edər. Bu onun göstəricisidir ki, o anda hər kəs öz başının hayında olar. Məhz zəlzələ qiyamətin kiçik səhnəsidir. Görürsən, dəqiqə çəkmir. Neçə saniyə ərzində bəzən ana öz övladını, ata öz körpəsini evdə qoyur, canını çölə atır və Zəzələ tam bitdikdən sonra yada düşür ki, az yaşlı uşaq evdə qalıb deyə. O səbəbdən əziz tamaşaçılarımız, çalışaqın. Oruç halda belə biz qiyaməti yad edək. Uca Rəbbimizdən diləy və istəyimiz budur ki, bu rəhmət, bərəkət, məğfirətlə dolu olan ayımızda tutduğumuz orucuları, etdiyimiz duaları, qıldığımız namazları və Quran-ı Kərimdən oxuduğumuz ayə və surələri bizdən ali dərəcədə qəbul eləsin. Və assalamu alaykum və rahmetullah və bərəkatu.